Salam, axşamın seyir olsun. Deməli, mən Ağdam rayon məcburi köskünü Üfət Qurbanov. Deməli, mən 6 aydır Bərdə ƏƏSMM-nin Sosial Müdafiə Nazirindən mən şikayət edirəm. Ölkə başçısına, vissa prezidentə, adiyyatı orqanlara, baş prokurorluğa, devlət təhlükəsizliyi, hər yerə müraciət edirəm ki, Bərdə ƏƏSMM-nin rüşvət başalıb gedir, Bərdə sakinləri və məcburi köskünləri incidib, ƏƏSMM-nin müdiri Sahil Babayev buna göz yumur, adiyyatı orqanlar buna göz yumur. Mənim hələ də ƏƏSMM-mi ödəsəm də, gedər 6 aydır ƏƏSMM ödə, sağ 3 ay. ƏƏSMM ödə, sağ sosial müavinətini təyin edəcəm. Deməli, indi mən deyirləri kimi ƏƏSMM ilə böyüm də ödəmişəm. Mənim indi hələ də deməli, sosial müavinətimi bəldən ƏƏSMM-sin müdiri həll eləmir. Mənə şəxsi qərəzli edir. Biz şəhidi evladı ilə, ikinci qrup əlinlə, deməli mənim ailə üzvü 5 nəfərdən ibarət yemək taparam verməyə, 3 az yaşlı evladım var. İndi mən bu kağızı bəyannamələri zədə burada ərzəf olunmasın, atmışam bura, deməli atmışam bura, çıx oradan bir dənə çək, atmışam bura ərzəf olunmaları. İndi mən Sahil Babayevə, mənim devlət orqanlarına yazdığım list kağızlardır. Bəndə ərzələrdə ona baxan yoxdur. Bundan bunları qəşək tökürəm qazana. Qazana tökürəm ki, Sahil Babayev. Bax gör, sənin itcin, vidadi kərimov mənə kağız yedirdir. Sən sosial müdafiə naziri Sahil Babayev. Mən bir şey sizdən yemək istədim. Uşağımın yeməyin kəsdiyinə görə, sosial müavinətini kəsdiyinə görə biz bir şey məcburuq. Sosial müavinət Sahil Babayev bizə təyin edənə kimi biz kağız yeyək. Və ona kimi qarnımızı doyduraq, görə sən bizə hava sosial müamilət edəcək. Mənim də sənə etirazım budur ki, şəhid oğlu kağız yer. Yəni, bu gülməyə bilirlər. Bu gülməyə bilirlər. Hələ quru-quru. Bana buna. Atdığım, onu da suyun tökəcəyəm, gəcək. Suyun tökürəm. Belə bir su pişirəcəm də belə götürəyim. İndi bunun duzunu atacaqam, biraz. Duzun. Duzunu atıram. Sahib abiyə bax, gör şəhid evladına sən etdiyin zülümlərə bax, utanın önünü, utanın, sabəzin midir, məni bu günə qoydu, Sahil Babayev sənin üçün, utanın, bax, indi mən aparam urbam, qaza, qarışdırım, görüm, duzu zadı qəşəkdir mi, o duzun qadın hamısını vurmuşam, nə, hə, duzu çox, azdır, bir az da duzunu döküb, indi gəlin, məni bir dənə çəkək, xayiş edirəm, qanın qadın üstünə qoyum, bax, baxın, mən də bunu qoyuram, bax, qazdır, biraz dalına çək, mən qavuram qazın üstünə. Özüm yiyəcəm, bunu heç uşaqlara zada vermirəm, hələ ki, özüm yiyəm, görüm, yeməlidirsə, sonra uşağa verəcəm. Baxın, xayiş edəm bunu çəkin bir dənə. Bax, bax, baxın, indi mən bunu duzuna zada baxın, duzuna zada baxın. Çəkişir mi? Oy. Hə, mən bunu qoymuşam qaza, baxın, Sahil Babayev, gör, sən bir şəhid evladını, İkinci qrup əlini nə günə qoymuşsan. Mən bu kağızı yeyirəm ki, görəm bu havaq bizə sosial müamilə təyin edəyəsən. Mən bunların hamısını da qoymuşam bura. Baxın, görün, indi mən kağız yeyəcəm. Sən mənə sosial təyin edənə kimi mən bu kağızı yeyəcəm. Sosial kağız yeyəcəm. Baxın, baxın, baxın. Bax, hələ indi qoymuşam üstünə. Baxın, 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 görün, cənab prezident, hörmətin Meyriban xanım. Baxın, görün, Sahil Babayev bizi nə günə qoyuşdu. Xayiş edirəm, baxın.